Hər vaxtınız xeyir olsun. Kanala abunə olub, videonu bəyənib dostlarınızla paylaşmağı unutmayın. Sual 9-cu siniflərə OTK buraxılış imtahanında yanvarın 11-də salınıb. Təniklər sistemindən x çıx y fərqini tap. Gəlin x və y tapaq. Təniklər sisteminin toplama üsulu həll eləyəcəm. Əks işarəli hərflər, dəyişənlər axtarırsan. Y-lərdir, bax gördüyünüz kimi. Birində 2-dir əmsal, birində 3-dür. Onda eyniləşdirmək üçün birinci deməli, y-i 3-ə, ikincini isə 2-yə vurasıyıq. Birində -6, birində -6 olacaq. Yəni, əks işarəli dəyişənlər olacaq ki, toplayanda 0-a bərabər olsun. Deməli, birincini 3-ə vuraq, ikincini 2-yə vuraq. 9x hər bir həddə vururuq 3-ə. 36, bir də 4x üstə gəl. 6y bərabər -10. Tərəf-tərəfə toplasaq, 13x bərabər 26. X bərabər 26-nı 13-ə bölürük 2. Y-i tapanda da x-in yerinə aparıb 2 qoyacağıq. Ya istəsəz birincidə, ya istəsəz ikincidə aparıb yerinə qoyub hesablaya bilərik. Elə birincidə yerinə qoyaq. Olacaq -3. İndi x çıx y tap bizdən istəyirlər. 3 çıx -2 düzgün cavab 5 olar.